Təbibin tabeliyindəki 50-dən artıq tibb müəssisəsində 86 psixoloq ştatı yaradılıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə təbibin tabeliyindəki dövlət tibb müəssisələrində psixoloji yardım xidməti təşkil olunub. Xidmət əhalinin psixi sağlamlığının yaxşılaşdırılmasına və psixoloji gərginlik hallarının aradan qaldırılmasına yönəlib. Xidmət icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olmasa da ödənişsiz şəkildə həyata keçirilir. Kliniki psixoloji yardımdan böyüklərinə yanaşı uşaqlar da yararlana bilər. 52 dövlət tibb müəssisəsində psixoloq ştatları açılmışdır və hal-hazırda 35 dövlət tibb müəssisəsində kliniki psixoloqlar fəaliyyətə başlamışdır. Vətəndaşlar gündəlik həyatlarında həyəcan, qorxu, stres yaşadıkları halda mütləq psixoloqlarına müraciət etməsi tövsiyə olunur. Vətəndaşlar heç bir göndəriş əldə etmədən psixoloqlara müraciət edirlər və vətəndaşlar dövlət tibb müəssisələrində fəaliyyət göstərən kliniki psixoloqlar tərəfindən tam ödənişsiz şəkildə yardım əldə edəcəklər. Bu xidmət bütün Azərbaycan Respublikasının vətəndaşlarına şamil olunur. Dövlət Neft